Azərbaycanın əməkdar mədəniyyət işçisi, tanınmış televiziya prodüseri, rejisoru Oqtay Əliyevin nəşi ailəsinə təhvil verilib. Reportun xəbərinə görə mərhumun sənəd dostları, qohumları, ailə üzvləri onunla vidalaşmaq üçün mənzilində toplaşıb. Oqtay Əliyev sabah səhr saatlarında Mehdabat qəbir산lığında dəfn ediləcək. Qeyd edək ki, hadisə bu gün axşam saatlarında Abşeron rayonu ərazisində baş verib. Belə ki, Oqtay Əliyevin idarə etdiyi Toyota Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb. Hadisə nəticəsində sində avtomobildə olan xalq artisti Mehrban Zəki yaralanıb. Əməkdar aktris tanınmış aktrisa Dilarə Əliyeva isə yüngül xəsarətlər aldı.